Mən indi istərdim ki, bizim rejissorumuz Kamran bəy, Kamranın bir, onun da bir qohumu var, o da bizim şəhidlik zirvəsinə yüksəlib. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Da kiminsə qohumu, nə bilim, mənim qohumum, hamımızın qohumumuzdur. Amma mənə xahiş elədi ki, Namiq müəllim, bir siz, bu sanki hər efirdə bizim qazilərimizi, şəhidlərimizi işıqlandırırsan, bunu efirdə vermək olarmı? Dedim gözüm üstə. Verək olarmı nədir? Biz ona Samir Famil Camazadədir bizim şəhidimiz. Allah qəni-qəni rəhmət eləsin. Allah onların ailəsinə də səbir versin. Diqqət mantora. Vətən mənə oğul desə nə dərdim? Mamır olub qayasında bitərdim. Bu torpaqsız harda, nə vaxt, nə dərdim? Xəzanımdır, xəzanımdır, xəzanım. Dünənimə döşdən asan deyiləm. Dünənimə qəbir qazan deyiləm. Ürəyimsiz kəlmə yazan deyiləm. Nə qədər ki, öz əlimdir yazanım. Məmməd Araz yazdı bu sətirləri öz əli ilə. Famil Cəmanzadə isə rəşadəti, vətən sevdası, al qanı ilə, canı ilə. Azərbaycan oğluyam. Mən vətən övladıyam deyən Famil Cəmalzadə Salyan rayonunda dünyaya göz açıb. Zəhmətkeş ailənin yeganə oğul övladı, iki bacının tək qardaşı idi. Keçmiş zamanda danışmaq necə də çətindir. Famil könüllü olaraq səfərbərlik üçün müraciət eləmişdi. Vətənin səsinə hay vermək onun da ürəyinin səsi idi. İkinci vətən müharibəsində iştirak edən Famil Cəmalzadə Füzuli uğrunda gedən döyüşlərdə şücaət göstərir. Mərd, ağıllı, igid oğlumuz Famil Cəmalzadə döyüş meydanında vətən uğrunda şəhadətə yüksəlir. Anama deyim, anama deyim. Şəhid adım mübarək mənim igid qardaşım. Gözümüzdə böyüdün, köksümüzdə ucaldın. Yazdın yeni bir tarix tarixlərə bərabər. Düşmənə göz dağısan, öz elinə fəxarət. Ana qəlbin odlanır, ey qəhrəman anası. Başını sən uca tut, şəhidin gəlib, başını dik tut. Ağlama. Qara geyin yasını tut, ürəyini çox dağlama. Balan yerdən ayrı düşüb, balasından ayrı düşüb, qan içində əzab çəkib, onu bərk-bərk qucaqlama. Qurbanın olum. Ağlama. İncitmə balan yatır, sevgisi talan yatır. Allah rəhmət eləsin, Allah rəhmət eləsin şəhidimizə, bütün şəhidlərimizə Allah rəhmət eləsin, Famil qardaşımıza da Allah qəni-qəni rəhmət eləsin. Zabir bu, hansı ki bu, yığdığı bu qəhrəmanlıq süjetindən bizim hərbimizi kövrəltdi. Burada xoşovqat yox, elə bil ki, nə bilim, Allah rəhmət eləsin bütün şəhidlərimizə.